Daşkəsən rayon mərkəzindən cəmi bir neçə kilometr aralıda yerləşən Kobart kəndinin adı texniki mətləblərə işarə vursa da, ilk görüşdən buranın təbiəti adamı valeh edir. Uca dağların ətəyində Qoşqar çayının kənarında yerləşən bu kənd o qədər də böyük deyil. Kobart cəmi 80-ədək evə malikdir. Sovet dövründə bu ərazidə tərkibində qiymətli metal sayılan kobart olan mineralların geoloji kəşfiyyat işləri aparılıb. Həmin işləri aparan geoloqlar üçün salınan qəsəbə də məhz Kobart adlandırılıb. Bu ərazidə 1956-cı ildə geoloji kəşfiyyat işləri aparılıb. O haqda da burada bu divarda izlər qalıb. Kənd öz gözəlliyi, daş yolları, təmiz havası, saf suyu baxımından əsl təbiət möcüzəsidir. Amma təəssüf ki, necə deyərlər, Daşkəsən dağları qoynunda, gözdən könüldən qıraqda olduğundan buranın füsunkarlığı haqda yalnız bu yerlərə bələd olanlar, yaxud da onun sorağını dost, tanış, qohum qardaşdan alanlar xəbərdardırlar. Buna baxmayaraq, yayda bura şəhərlərdən istirahətə gələnləri görmək mümkündür. Bakıda yaşayan bu axsaqqal da onlardandır. Teymur kişinin yaşı 80-i haqlasa da, ilin isti fəslini dağlar qoynunda keçirmək adəti onu cavan saxlayıb. Bu kənddə o, əkin, bağ-bağat, hətta arıçılıqla məşğul ola bilir. Hər yay, yaz açılan kimi bayramdan sonra burada olurum pastayan. Payız qar yağana kimi, qar yağanda arı yıxşırıq, gedirik gözəl vakiya. Qobal kəndinin füsunkar təbiəti yerli turizm üçün olduqca əlverişli sayıla bilər. Öyrəndik ki, burada bir mövsüm üçün ev kirələmək də çox ucuz. Vur tut 50-100 manata başa gəlir. Bu kənddə maraqlı məqamlardan biri də Sovet dövründə qazılmış geoloji quyulardan müalicəvi xüsusiyyətlərə malik mineral suların çıxmasıdır. Belə sulardan biri Abbasovların həyətində axır. Ev sahibi deyir ki, suyun tərkibi Bakıda Tibb Bərpa Mərkəzinin laboratoriyasında öyrənilib və onun Ukraynadakı müalicəvi Mirgorod suyunun analoqu olduğu müəyyənləşib. Qaraciyərdir, diabetdir, mədə bağırsaqdır, nazirlikdə, sahə nazirlikdə rəy verilibdir. Evi çay qırağında yerləşən həm söhbətimiz əlavə edir ki, çaydakı daşlar və süxurlar özündə qiymətli element olan, həmçinin insan orqanizminə müsbət təsir göstərə bilən kobalt ilə zəngindir. Kobalt və digər faydalı elementlərin ionları torpağa, oradan da qrunt sularına hopur və buradakı mineral suların tərkibini zənginləşdirir. Həqiqətən də bu təbiət guşəsi ən azı yerli turizm perspektivləri baxımından daha həssas münasibətə layiqdir. Zakir Muradov, Nazim Quliyev, Daşkəsən Space.